بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله. نتكلم عن آداب قضاء الحاجة. هذه الشريعة جاءت بكل خير ودفع عنا كل شر. نعم. بسم الله والصلاة والسلام على رسول الله. Hazır biz hacet xanığa bağmaqnın ədəb axlaqları doğruluq sözləyimiz. Çünki bu şəriət hər qanaq yaxşılıq bilən kilib, hər qanaq yamanlıqdan tosqan. Nəam. Əvvələn, əzə ərədə qada'l həcə, labud ən yəstətir ələn nəs vücubən. Ən birinci, əgər ədəm çox kiçik tərəf qılmaqçı olsa, ədəmlədən jıraq buluş lazım. Yədxil fəyədəl həmmamət, yəqliqəl bəb. Məsələn, hammamqa kirib, işqlərini yipiş. وإذا كان في الصحراء في الغابة يستتر بشيء عن الناس سيارة أو شجرة أو جدار. ياكي أجرد مثلا أوش خجالة بوب قصة شلة ده ياكي باش خيالة ده بعض بر مثلا من كيني جا ترويليش مثلا ديرك من كيني جا ياكي ماشون من كيني جا. وإذا لم يجد شيئا يبعد. أجر هيش ناس طبعا مصا أن أصدق جمدة جرارة كتش لازم. نعم لا يدخل إلى الحمام بشيء بالمصحف. Hamamğa yani hacet xanığa mushaf bilan yani Qur'an Kerim bilan kirsa bo'lmaydi. Na'am. Wa kadalik yanqati' idha dakhala yanqati' an zikrillah. Ham shunda qila hacet xanığa kirgandan keyin Allohning zikrini qilishdan to'xtaydi. Kadalik kalam an-nas kalam al-bashar la yatakallam illa lil-haja ka'ani yanqati' anhu al-ma' yatlub ma' min alladhi fi al-kharij mathalan. Ham shunda qila hacet xanığa kirgandan keyin boshqa odamlar bilan qilayotgan gapini mu to'xtatib hech qanday bir gapni qilmaydi. Faqat agar ən zorur bu qasa, vaxtıda gəb qısa buldu. Məsələn, əgər süt gəb qasa, suna sorsa, vaxtıda buludu. Yəhrum aleyh ən yəbul fil mə ar-rakid, əl-vaqif, əl-ləzi ləyəcəri. Şunaqla haram bulduğun nəsələrdən biri, toxtab qalan suğa siyiş. Kədərk yəhrum aleyh nəqdil həniyə fi əməkin yu'zi bihən nəs, vələu kənu küffar, ahl bidər. Həm şunaqla ədəminəgə əziyyət yetküzdüğün yələdə, چون یکی کیچک ترت خلمق بوم هرم بود غن نسل تحج الأشجار المثمرة الظلال مثلا أماكن انتظار الناس مثلا مي بيرب ترد غن درخ لنا أصدا يكي سايلا دا يكي أدم لنا جغل غن يلا دا كيچك يكي چون ترت خلمق بوم ايدو چون كيچك أدب قلق چون كيچك أدب ترت إن شاء الله توجه نعم وكذلك يحرم علينا يقول قائما إلا بشرطين هم شنقلا Öre turgan halette siyiş haram buldu, lakin içki şerbetinden caiz buldu. El-avval en ya'men alla tenkeşif el-avra. Birincisi, evretinin içilip kalmazlıktan emin bulsa. El-thani en ya'men en la yertad aleyh reşaş. İçkincisi, eğer suyduknun kayda onun da yenip kemeslikten emin bulsa. Fe-i-da araf enne la tenkeşif el-avra, la yertad aleyh reşaş, yasihhan yabul qaim. Eğer adam Üzünün əvrətinin içilib qalmaydıqanlığını, həmşunaqla sülüklə onunqa qayta-qaytıb kəməydıqanlığını bilsə, o vaxtı da öyrə turqan halətdə kiçik tərət qılsa buldu. Yusəmmi qabl ən yədxul iləl xələ, yəqul bismillah, Allahümme inni a'udhu bikə minəl xubzi vəl xəbəif. Şunaqla ədəb axlaqladın, hacət xanıqa kirişdən aldı da, bismillah, Allahümme inni a'udhu bikə minəl xubzi vəl xəbəif digən duanı oqquş. Yəqaddim ərrəcələ yusra. Həm kirgəndə sol putu bilən kiriş. Və ilə xərac yüqəddim rəcələ liyumnə və qul qufranək. Amma çıqqanda on putu bilən çıxıb qufranək edə deyiş. Nəm. İzə kənə fəs səhra qablə ən yərfəət thiyab yəqul bismillah əd-dua. Amma adam əgər də məsələn hacət xanqa kirmək, bəlkə o çıxı bir yədə tərət qılmaqçı buldu. O qanda qıldı, üzünün kimini siliştim burun, bismillah edib muşu dualanı okuydu. Nəm. Ələ istəqbil qiblə və ələ istədbirhə. Həm şunaqla uç hücaylada qıblı tərəbkə ya aldı bilən, ya keyni bilən otamaydı, həm şunaqla qarmaydı. Nəm. Kədəlik, idə intəhə minəl bəvlə ulqayıdı, mədə yəssinə? Həm şunaqla əgər ədəm kiçik ya ki çoğun tərəbdən kin, kiçik ya ki çoğun tərəbdən tükətkən kin nim qıladı? Yəstəmiləl mə, əv mə, əvəl xicarə, əvəl mənədil, əvəl xirəb. Nəm. Ya ki suni, ya ki bulmasa çalma kesekleri, ya ki bulmasa kağızını işletiyordu. İstimal elma, vâdih, la işgal fi. Suni işletiş bunu hemenle bilse. Ama istimal menadi ve hicara, neşrah fiyh qalila. Lakin çalma kesek ve hemşundakla kağızını işletiş doğruluk azraf tohtulmaz. La emes zekeru bi yemini. Birinciden adam özünün zekerini on kol bile tutmasılık gerek. Naam. الآن عندنا استخدام يستخدم لا يستخدم أشياء نجسة. هم شو نقلا باسكن نسلان نجس نسلان إيش تتمسك كريك؟ نعم. فيأخذ مثلا مناديل. مثلا أجرد قرز ألصا. أو الحجارة أو الخرم.
ياكي تاش ياكي مثلا باتشا نخلنا عصا. نعم، فأقل شيء يستعمل ثلاث مناديل أو ثلاث حجارة. أن أز ديجندا 3 قغاز ياكي 3 تاشنا إشتتش كريك. إلا إذا كان الحجر كبير مثلا أو المنديل يعني كبير مثلا يمسح مرة من هنا مرة من هنا مرة من هنا مثلا. Bu yerde fakat müstesna bo'lgani masalan agar adam cho'ng bir tashni tutib olsa yoki cho'ng bir qog'oz ilib olsa, u vaqtida shu bir qog'ozni 3 tarafdan ishlatsa yoki shu bir tashni 3 tarafdan ishlatsa bo'ldi. Lekin la yansah an yamsah bil mandil masalan min huna marra thumma ath-thaniya thumma ath-thalitha. Lekin masalan birla yani ishlativersa bo'lmaydi. La'anna al-marra al-ula ja'alat hadha al-mandil fi hadha al-makan najis. Chunki bir qitim ishlatgandan keyin shu ya qog'ozning shu yeri najis bo'lib ketdi, pasm bo'lib ketdi. فإذا انقطع الخارج من السبيلين بثلاث مرات الحمد لله. اگر адам ашу чыккан өзүнүн сүйдүгүнө яки башка нажисине 3 кытым иштетип пакызылган болсо, ашуну менен купайланды. وإذا لم تحصل النظافة يزيد. لكن اگر 3 кытым иштетип пакызылмаган болсо, яна кайта кошуду. حتى يتنظف المكان. حتى бүтүнлөй пакыз болмогач. كيف نعرف أن المكان قد طهر؟ Кандай кылып биз билебиз? أشو يا باكس بولدوم باكس بولدوم يرجع المنديل أو الحجر جاف ليس فيه أثر خارج من السبيلة. أجر ده آدم تاش بلان يا كي قغز بلان أشو يعني سرتب ونن هيش قناع بر أثر سس قايت قن كوسا أشو يعني باكس بولدوم بلسا بولدوم. نعم مثلا إذا انقطع الخارج بست مسحات يستحب له أن يزيد السابع حتى يقطع على عدد فردي لا زوجي. مثلا آدم باكس دنم تروب ألت qog'ozni yoki 6 tashni ishlatib pokiz bo'ldi. Ashuna holatda 7-chi tashni yoki 7-chi qog'ozni ishlatish mustahab bo'lib hisoblanadi. La yumkin an yastamil ya'ni masalan al-awraq al-awraq al-masahif awraq al-kutub al-ilm. Ham shunda qila masalan pokizlangan holda ya'ni hajat qandan keyin cho'ng kichik taraf qilgandan keyin Qur'on Karimning masalan varaqlarini yoki ilmiy kitoblarning ya'ni diniy ilm kitoblarini ishlatsa bo'lmaydi. ولا طعام الإنس ولا طعام الجن ولا طعام دواب الإنس ولا طعام دواب الجن. هم شو نقول آدم لنا يك جن لنا طمغني إيش تتسبو مايدو؟ نعم. إذن هذه باختصار آداب قضاء الحاجة. بو دين مسك كشة حاجة خلنا نقول إيش من آداب أخلاق طريم. والله أعلم. الله يخشى بالجدود. نعم.